Gittim otağa, kapını açtım, gördüm iki tane asılıb veşir kadın. Elini attım cibine, gördüm telefonu. Telefona baktım, telefonu söndü. Telefonu cibine koyduğumda gördüm nesil kağıt, çıxarttım ve gördüm məktub yazım. Oturdum məktubu oxuya oxuya, bölüş komandirini çağırdım. Çağırdım ve bu anda yeniden biz bölüş komandirinden kalktık. Kalktık posta, hala da atışma devam edirdi. Çağırdık mübariz, mübariz ne kadar? Heç kim ses vermedi. Tabii ki hava karanlıqdır, heç ne görünmedi. Cəmi 15 cümlelik bu məktubun hər sətrində mübarizin ürək çırpıntılarını duymaq olur. Bu dəqiqələrdə onun yanında olmaq, onun ateş saçan gözlərinə baxmağı, bir mübariz olmağı yəqin ki damarlarında Azərbaycanlı, Türk qanaxan hər bir vətəndaş istəyərdi. O məşhur məktubunu tapan iki şəxs də Tural Həsənov idi. Məktubu oxuyandan sonra verdim bölüş komandirinə. Dedim, bəlkə nəsə başqa bir şey də olar. Yatağın balıncanın altına baxdım ki, yırtılmış məktub var. Bir defa yazıp cırıb onu. Bəli. Ve ağlama edip yeni vərəqə köçürüm. Bəli, bəli. Mübariz yola düşerken postun yaxınlığında onu əskəri karşılayır ve ondan hara getdiyini soruşur. Mən burada patrol nəfəriydim. Ateşkəs pozulduğu için tam komanda qalxmışdı posta. Sonra onun arxasınca Gizir İbrahimov mübariz öz silahını götürüb qalxdı komandirin arxasınca, o da posta getirdi. Buradan keçəndə sual verdim yolda çizim, mən də gəlim sizlə. Dedi, xeyr, sən qal öz yerində, döyüş növbətçində apar. Ne ihtiyaç var idi sən onunla getməyinə? Yani gecə vaxtı tək hərəkət etmək qadağandı bizim ərazilərdə, onun üçün onu sual verdim. O dedi ki, xeyr, sən qal. O sizə nə dedi? Dedi, xeyr, qal yerində, öz döyüş növbətçində apar. Arxada gördüyünüz bu ərazi əslində Azərbaycan ərazisidir, Azərbaycan sərhəddidir. Mübariz belə gecəyikən saat 11-12 radələrində bu ərazidən istifadə eləmişdi. Bugün yayılan bir çox məlumatlara görə güya o Tərtərin Çaylı kəndindəki postdan istifadə eləmişdi. Amma əslində isə daha dəqiq məlumatı sizə mən verəcəm. O buradan, Borsunlu kəndinin postundan istifadə edərək düşmən tərəfə hərəkət eləmişdi. Mübariz bir kilometrlik irəlidəki bu minalanmış sahəni uğurla tək başına keçib gedə bilmişdi. Bu imkan əlimizdə olmasa da, biz mübarizin qaçdığı yerlərlə o təhlükəli zonaya yaxınlaşmağa çalışdıq. Gecənin düşməsini gözləyərək, onun son dəfə tapdaladığı torpaqlarda xeyli riskli olmasına baxmayaraq, biz də onun kimi operatorumuz Barizlə birgə qaçdıq. Sonra, yəni səhərsi, hərbi hissədən mübarizin valideynlərinə müpəm zəng vurulur. Sonra bizə zəng elədilər ki, bəlkə evə qaçıb gəlib. Məsələn, evdə məzuniyyətdə idi. Məsələn, bəlkə birinlə davalaşıb, ya da nəsə olub, bəlkə evə qaçıb. Biz də uşağı, biz tanıyırıq, bilirik. Mən oğlumu tanıyırım. Mən bilirəm ki, o heç vaxt düşmən qabağından qaçmaz. O heç vaxt səngər qoyub tərk eləməz. Evə gəlməz. Bunu mən öz varlığım kimi bilirəm. Ola bilməz. O mənim gözümdə bilir ki, nə olar. Dedim, siz nə danışırsınız? Bilmirəm kimsiz. Gedin, mənim oğlumu o tərəfə axtarın. Əgər mümkünsə, xahiş edirəm sizdən, ona kömək verin. Onu dedimədə nə deyirlər, deyirdi, mübariz, deyir, yoxdur. Nə qədər ömrüm var, mən o sözümü istəyir, vaxt yadımdan çıxardım. Səhər, yenə çıxdım, maşın tutdum, getdim səngərə. Orada bütün hərbiçilər mənə dedilər, belə deyirlər. Yəni artıq ki, mənə üzür istəmək kimi bir qərar qəbul elədilər ki, biz onun məktubunu geç tapdıq. Ona görə də sənə elə bir məlumat verdik. Hərbi hissədə müstəntiq oxudu. Atama dedi, hələ baxın görün, bu onun öz xəttidir. Atam dedi, oxudu. Müstəntiq oxuyandan sonra dedi, baxmağa ehtiyac yoxdur. Sözlər hamısı onun öz sözləridir.